Azərbaycan Aqrar Universiteti Oğuz Rayon İcra Hakimiyyət və Dövlət Aqrar İnkişaf Mərkəzinin təşkilatçılığı ilə Oğuzda baş tutan görüşlər rayonun pedaqoji kollektivinə, yuxarı sinif şagirdlərinə Aqrar Universitetin fəaliyyəti haqqında geniş məlumat verilib. Məlumat verilib ki, bugün universitetdə aqrar sahənin inkişaf etdirilməsi üçün 31 ixtisas var ki, onlardan 14 ixtisas üzrə təhsil alan tələbələr bütün ödənişlərdən azad ediliblər. Son illər təhsil ocağının elmi bazası tədris vasitələri ilə xeyli yenilənib. Bu tədbirdən sonra belə görüşdən sonra gənclərimizin aqrar sahəyə olan marağı daha da artacaq. Görüşdə şagirdləri maraqlandıran suallar cavablandırılıb, aqrar sahənin inkişafının zəruriliyi haqqında institutun rektoru İbrahim Cəfərov və Oğuz rayon icra hakimiyyətinin başçısı İvaz Qurbanov fikirlərini bildiriblər. Bizim də gəlişimizin əsas məqsədi ondan ibarətdir ki, biz universitetimiz haqqında orta məktəb şagirdlərini, eyni zamanda bütün təhsil işlərini, rayon ictimaiyyətini məlumatlandırmaqdır ki, son zamanlar aqrar təhsilin inkişafı üçün Azərbaycan Dövlət Aqrar Universitetində hansı köklü və əsaslı islahatlar aparılır, maddi texniki bazalar yaradılır. Universitetə qəbul olan tələbələr, şagirdlərlə universitet haqqında bugün reallıqları, şagirdlikdən tələbəliyə gedən yolun zəruri tələblərini bildiriblər. Keçirilən bu görüş Oğuz şəhərinin şagirdlərinin Azərbaycan Dövlət Aqrar Universiteti haqqında daha yaxından məlumat vermək və gələcək universitet seçimlərində onların bizim bu gözəl universitetimizi seçərək burada təhsil alıb daha da mütəxəssis kimi yetişməyinə səbəb olmasıdır. Elvin Qudratov, Rəhman Həkimzadə, Ceyhun Əhmədov, Dünya TV.